Dövlətimizin şəhid ailələrinə qayğısı hər zaman hiss olunub. Bu sözləri açıqlamasında millət vəkili Flora Qasımova deyib. O bildirib ki, şəhid ailələrinə aylıq müavinətlər verilməsi, şəhid uşaqlarının pulsuz təhsil almaq imkanının yaradılması, hətta bu qayda özəl ali məktəblərdə də tətbiq olunur. Onların mənzillə təmin olunmaları bunun əyani sübutudur. Prezidentin yeni fərmanı ilə əvvəllər müavinət almış şəhid ailələrinə də 11 min manat verilməsi mümkün olacaq. Çünki həmin ailələr əvvəllər verilən müavinət indiki vəsaitlə müqayisədə az idi. Doğrudur. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə əvvəlcədən sığorta haqqı almış şəhid ailələri ilə bağlı yenidən araşdırma aparılacaqdır. Amma prezidentin bu fərmanı ilə onların da problemi öz həllini tapmış oldu. Prezident və birinci xanımı şəhid ailələri ilə görüşünü çox yüksək qiymətləndirirəm və hesab edirəm ki, bu yeni başlayan ilin ən mühüm hadisəsidir. Bu sözləri Prezident İlham Əliyev və birinci xanımı Mehriban Əliyevanın Prezident Sarayında şəhid ailələri ilə görüşü barədə danışan millət vəkili Elmira Axundova deyib. O bildirib ki, Prezident sözü gedən məsələyə dair araşdırmalarla bağlı göstəriş verdikdən və araşdırmalar tez bir zamanda başa çatdıqdan sonra çox ədalətli bir addım atdı. Yeni fərman sözün əsl mənasında böyük əks-səda doğurdu. Dövlət başçısı çox yaxşı başa düşür ki, şəhid ailələri cəmiyyətin həssas kateqoriyasıdır və bu ailələr oğullarını, həyat yoldaşlarını vətən uğrunda itiriblər. Ona görə də ölkə başçısı bu kateqoriyaya artıq dərəcədə həssas yanaşır. Prezident mütəmadi olaraq əlillər şəhid ailələri ilə görüşlər keçirir. Ölkə rəhbəri daim verdiyi sözünü təsdiq edir ki, o hər bir azərbaycanlının prezidentidir. Biz indi bazar iqtisadiyyatı şəraitində yaşayırıq və bazar iqtisadiyyatının öz qanunları var. Bəzi hallarda bazar iqtisadiyyatı sosial siyasətlə o qədər də uzlaşmır. Bu sözləri Prezident İlham Əliyev yanvarın 28-də Prezident Sarayında şəhid ailələri ilə görüşündə bildirib. O əlavə edib ki, ağır vəziyyətdə yaşayan vətəndaşlara biz imkan daxilində kömək göstəririk. Biz evini, eşiyini, torpağını itirmiş vətəndaşlar üçün şəhərciklər salırıq, evlər tikirik, onlara mənzillər veririk. Bugün hələ də öz maddi imkanlarını lazımi vəziyyətdə təmin edə bilməyən vətəndaşlara dövlət tərəfindən ünvanlı sosial yardım göstərilir. Bugün cənab prezident İlham Əliyevin birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın iştirakı ilə şəhid ailələri ilə görüş keçirməsi, onlarla səmimi söhbəti, ev almayan şəhid ailəsi qalmayacaq açıqlanması, müavinətlərlə bağlı əlavə tədbirlər görməsi, bir dəfəlik müavinətin illər öncə onu almış şəhid ailələrinə də verilməsi ilə bağlı qərarı məni son günlər ən çox sevindirən xəbər oldu. Bu sözləri millət vəkili Qənirə Paşayeva qeyd edib, o bildirib ki, bu xəbərin hamını sevindirdiyinə inanır. Təşəkkürlər cənab prezident. Şəhidlərimizin ruhuna dərin ehtiram, onların ailələrini hər zamanki kimi göstərdiyiniz xüsusi qayğıya görə. Bugünkü görüşdəki addımlarınızla bütün məmurlara, millət vəkillərinə, hər bir vətəndaşımıza şəhid ailələrinə münasibət necə olmalıdır deyə çox gözəl örnək oldunuz bir daha.